Qeyd etdiyim kimi, verilişdə səslənən musiqi əsəri Elegiya görkəmli dövlət xadimi Heydər Əliyevin xatirəsinə həsr olunub. Müəllifi bəstəkar Eldar Mansurovdur. O, böyük insana həsr etdiyi növbəti əsərini təqdim etməzdən əvvəl bəstəkardan bu əsərləri yazmağa vadar eləyən duyğularını bizimlə bölüşməyini xahiş edirik. Düzdür, Heydər Əliyev çox böyük şəxsiyyətdir. Azərbaycan, deməli, uzun illər boyu rəhbəri olub. Yəni, bu doğrudan da bizim belə baxanda, mənim məsələn, indi 50-dən ötüb yaşım, 52 yaşım var. Yəni, bunun təyəqətən də 35 ili, məsələn, mən Heydər Əliyev adını hər zaman eşitmişəm Azərbaycan rəhbəri kimi və 52 yaşdan 35 yaş çıxandı, yəni ki, gəlir çıxır mənim 17-18 yaşıma, yəni mən gəncliyimdən, məsələn, bu yetkinlik dövrünə qədər bu adamın adını hər zaman eşitmişəm və hər zaman da bu adamı Azərbaycan rəhbəri kimi görmüşəm və qəbul etmişik biz bunu hamımız. Və bir üstünə təhərdir, yoxluğu deyəndə mənə adətən insanlar, məsələn, sağlığında olanda onları o qədər də qədrin bilmirlər. İnsanlar sağ olanda o qədər də onları, məsələn, başa düşmürlər, yəni hər hansı bir addımı, hər hansı bir hərəkəti. Amma ki, o adam, məsələn, həyatını dəyişəndən sonra, dünyasını dəyişəndən sonra çox görürsən ki, nəsə bir boşluq yaranır. Yəni yeri görür hər adımda. Yeri görür, o boşluq yaranır. Yəni ki, öyrəşmirsən sən, məsələn, sən bu adamı hər zaman görməyə, hər zaman dinləməyə, həpə bu cürə. Mən onun sağlığında da yazmışdım bir neçə mahnı, amma ki, deyimsə, heç cürə ağlıma götürə bilməzdim ki, yəni ki, mən onun o, yəni, dünyasını dəyişəndən sonra da nəsə bir şey yazacağım. Bərə oldu ki, doğrudan da bu yoxluğu hiss elədim. Yəni ki, bu boşluq, yəni onsuzluq bir gəlib çıxdı, elə bir vaxt gəlib çıxdı. Yəni ki, doğrudan da adama doğrudan təsir eləməyə başladı ki, doğrudan bu adama öyrəşmişik biz, bu adam daha yoxdur. Və çalışdım ki, yəni... Daha doğrusu çalışmadım, yəni musiqi öz-özünə gəldi, öz-özünə süzüldü, gəldi. Yəni mən heç vaxt belə şeylər qarşımda məqsəd qoymuram ki, ay mən nə bilim çalışım, belə yazım, yox. Yəni öz-özünə gəlir, əgər yaxşı şey alınırsa, o öz-özünə Allah Taaladan gəlir. Əgər pis şey alınırsa, deməli onu mən yaratmışam, mən həmişə belə düşünürəm. Yəni Heydər Əliyevə hələ bundan sonra da mənə gəlir ki, çox deməli, əsərlər həsr olunacaq. Yəni bu əsərlər demək olar ki, həm heykəltaraşlıqda, həm rəsimdə, həm kinolarda, yəni ki, incisənətin bütün növlərində və ələl xüsus mənə gəlir musiqidə yaranacaq. Çünki mən daha çox musiqinin tərəfdarıyam. Nəyə görə? Musiqi elə şeydir ki, yəni ki, musiqi əsrlər boyu yaşayır. Yəni, bilirsiniz, musiqi elə bir şeydir ki, yəni ki, dildən dilə keçir və yaddaşlarda həkk olur. Ən anlaşıqlı bəlkə də sənətin növüdür. Bəli, yəni ki, mən məsələn, indi Heydər Əliyev haqqında yazmışam iki əsər. Deməli, biri Elegiyadır, biri Xatirə adlanır. Bunlardan biri instrumental şəkildədir. Yəni ki, elə yazmışam Elegiyanı, altında da imzasını qoymuşam ki, Heydər Əliyevin əziz xatirəsinə əsr olunur. Yəni, musiqi özü mənə elə gəlir ki, elə həmin o, deməli, nastroyeniyanı özü, deməli, ovqatı həmin özü, deməli, dinləyiciyə çatdırır. İkinci mahnı isə məndə, deməli, xatirə adlanır. Yəni, çox adam rekviyem deyirlər. Mən açıq edeyim sizə, Azərbaycanda rekviyem demək olar ki, yoxdur. Yəni ki, demək olar ki, heç kim yazmayıb. Bircə dəfə, deməli, mənim yadıma gəlir... 26-lar bağını yenidən təmir eləyəndə, orada deməli yeni heykəl abidən quranda Qaraqarayev orada bir musiqi yazmışdı. Onun adını, həmşə səslənirdi orada. O adına rekviyem dedilər. Mən şəxsən onu rekviyem kimi də qəbul eləmirəm, çünki bu kiçik bir musiqi parçası idi ki, bu deməli orada daimi fırlanırdı, yəni bu cürə. Məsələn, rekviyem özü böyük bir simfonik, yəni xor və simfonik orkestr üçün yazılmış böyük bir əsərdir. Yəni matəm musiqisi şəklində olan. Yəni bizdə adətən Azərbaycanda muğamdan daha çox istifadə olunur, yəni matəmlərdə. Yəni Səgahdur, Şurdur, yəni Bayat Şirazdur, yəni Humayun, bu tipli muğamlardan istifadə olunur. Amma deməli, musiqi kimi bizdə matəm musiqisi yoxdur. Dünya üzrə məsələn ən çox qəbul olunmuş Şopenin matəm marşıdır. Onu qəbul ediblər, dünya hər yerində ifa olunur. Yəni mən elə gəlir ki, Azərbaycanda da
Yəni ki, mən demirəm ki, bu olmalıdır, bir növ hələ bir marş komandası verilir ki, hamı yazmalıdır, belə şey yox. Yəni ki, müəyyən adamlar, yəni ki, doğrudan səriştəsi olan adamlar bu janrda bir neçə musiqilər hazırlamalıdırlar. Rekvim üstünə gəlib çıxıram. Mənim bu yazdığım, deməli, çox adamdan eşidirəm, deyirlər ki, rekvim yazmışıq, amma onlar da heç bir rekvim deyir. Adi mahnılardılar, qəmgin mahnılardı yazıblar. İtafdır bəlkə də. İtafdırlar hamısı, amma rekvim deyir. Yəni ki, rekvim özü başqa bir musiqidir. Yəni, janrına görə, yəni, Azərbaycanda demək olar ki, yazılmayıb bu musiqi. Bəlkə də gələcəkdə yazılacaq, deyə bilmərəm, amma belə indi yoxdur. Bu xatirə musiqindəki, xatirə deməli, məndə adlanır bu, qəmgin bir mahnıdır. Bunu deməli, Aygün Kazımova ilə İlqar Muradovun ifasında yazmışam lentə və Kapellanın xorun ifasındadır. Sözləri İkram Əliyevindir, mənim daimi. Çalışdığım bir şairdir. Yəni, bir çox mahnıları həm Heydər Əliyevə, həm İlham Əliyevə həsr olmuş mahnılar, Olimpiya himni, yəni bütün çox şeylər hamısını İkram Əliyevlə yazmışıq biz. İndi açığı bu iki əsəri yaranmasında da açığı deyim, ürəyimdən keçən şeylərdir hamısı, yəni ki, mənim münasibətimdir. Yəni, necə alınıb indi onu deyim. Dinləyicilər ancaq deyə bilərlər. Hər kəsər ilk dəfə səslənir Dövlət Radiosunda. Bəli. Və mənim üçün maraqlıdır. Elegiyanı kim ifa edir? Elegiyan fortepiano hissəsini özüm çalıram orada. Yəni, kinstor orada turba çalır. Səsənin yerdə qalan, məsələn, rayal yerlərini, piano yerlərini özüm çalıram. Yəni, instrumental şəkildədir. Yaxşı olardı ki, səsləndirərdiniz. Yəni, bütün sualların cavabını ancaq musiqi özü verə bilər. Çox təşəkkür edirik ki, etibar edib bu musiqini ilk dəfə, bu əsərləri ilk dəfə şəbəkə proqramında səsləndirməyə razılıq verdi Zeldar müəllim. Buna görə sizə təşəkkür edirik. Yəni, mən arzulayıram ki, bundan sonra sizin, necə deyərlər, qəmli notlarda olmasın əsərləriniz. Həyat gedir, həyat irəli gedir. Məhəllə gəlir ki, gələcəkdə hər şey, deməli, Azərbaycan daha da möhtəşəm olacaq, daha da ayağa qalxacaq. Yəni, təməlimiz elə qurulub ki, ancaq irəli getməliyik. Elədir. Yəni, biz bugün Tarım Heydər Əliyevdən qəmli əsər yazılırsa, yəni, bəstəkarlarımız qəmli əsərlə yazılırsa... Bugün məcburuq bu qəmli əsəri yazmağa, çünki doğrudan da millətin ağrısıdır bu. Yəni, itkimiz böyükdür, bəli. Amma gələcəkdə o, necə deyərlər, əqidəsi, ideyaları yaşayan Heydər Əliyevdən yazılan əsərlərdə biraz daha çox möhtəşəmli olacaq. O əsərlərində vaxtı var, gələcəkdə onlar da mütləq olacaq. İnşallah. Beləliklə, şəbəkədə premyera, görkəmli dövlət xadimi Heydər Əliyevə həsr olunan xatirə kompozisiyasının müəllifi İldar Mansurov, ifaçıları Aygün Kazımova və İlqar Muradovdur. Nə qədər sinəmizdə ürək var, onurlu xatirəni yaşadar. Yurdumun sərvəti, bənzərsiz qüdrətin, sən sevdin milləti, yaşadın. Qəlblərə oğul payını, bu dövlət yaşadar sənin arzularını. Hər zaman Azərbaycanın ürəyindəsən, nə qədər insanın var sən bizimləsən. Bu millət heç vaxt unutmaz oğul payını, bu dövlət yaşadar sənin arzularını. Hər zaman Azərbaycanın ürəyindəsən, nə qədər insan ömrü var sən bizimləsən.
getirdin bu yurda sen icatı semimi. Yaşadın sen hayatı. Emelim silinmez, yokluğu bilinmez, kudretin tükenmez, yaşayar. Ağırdı bu itki, tükenir bu sevgi. Hiç zaman ölmez o, yaşayar. Bu millet hiç vakt unutmaz oğul payını. Bu devlet yaşadar senin arzularını. Her zaman Azerbaycan yüreğinde sen. Ne kadar insanın var sen bizimle sen. Bu millet hiç vakt unutmaz oğul payını. Bu devlet yaşadar senin arzularını. Her zaman Azerbaycan yüreğinde sen. Ne kadar insan ömrü var sen bizimle sen.